Səhərdən deyil sanki içki içib zəhərlən. Dostum da yoxdur, artıq dostlaşmışıq qələmlə. Əvvəllər sən məni görən kimi gələrdin. Heç olmasa xəyallardan qalmaq. Hərdən başqaları yaxşı bilir sənin sevgi hislərimi. Mən hər gecə düşünəndə görmürdün hislərimi. Sən gedəndən axır yaşlar qurumadı heç yanaqlarım. Bax həmişə unutmadım, unutmaram gözlərimi. Sənlə məndə alınmadı nədənsə, səbr edir mən.